Hərbiçə salamlar. Bugünkü dərsimiz bizim sifət və zərf haqqında olacaq. İlk öncə biz öyrənməliyik ki, sifət düzəllər şəkilçilərlə hansılardır. Gördüyünüz şəkilçilərlə - ful, alls and -ly, ying, ik, ish, en, ed, able, able. Bu şəkilçilər sifət düzəllərinin şəkilçiləridir. Hər birinə aid bir nümunə yazmışıq ki, sizin yaddaşınıza daha yaxşı qala bilsin. Ə e, sıfətlərdən danışarkən bir iki qonqursu üstü növ var. Yəni bu şəkilçilər də düzəltmə olduğunu bildirir. Sadəcə öhməkə bulanmaqla sıfətlər üç cürə bölünürsə, amma e, bizə əsas lazım olan sıfət düzəltmə sıfətlər və bu da onların şəkilçiləri qeyd olunub, göründüyü kimi. E, növbəti qeydimiz isə on dərəcələr haqqındadır. Dərəcə olaraq sıfətin 3 dərəcəsi var ingilis dilində. Adi, pozitiv dəqri, müqayisə dərəcəsi, komparativ dəqri, üstünlük dərəcəsi isə superlatif dəqri. Ə ilk öncə danışacağıq biz e, sifətin adi dərəcəsi haqqında. Sifətin adi dərəcə haqqında danışacağıq. E, adi dərəcədən danışarkən biz birinci e, öyrənəcəyik hansı əlamətlər əsasən biz cümldədə adi dərəcə verə bilərik. As as və so as bunları görsək cümldə. Bu nöqtələri görürsüz, nöqtənin yerinə verməliyik sifətin adi dərəcəsini. Yəni adi dərəcə olan sifət yazılmalıdır həmçinin burada bir qaydəyə diqqət etmək lazımdır. So az əsasən inkarda işlənir. Ə, əsasən inkarda işlənir. Deməli bax ki, yəni inkarda işlənir də həmişə. amma as as da inkarda işlənə bilər. Yəni təsdiqdə yalnız işlənən bir şey, elə bir şey yoxdur. Yəni inkarda da işlənə bilər. Amma so az isə həmişə inkarda işlənən bir ə, adi dərəcə əlaməti bağlayıcıdır əz əzə gördüksə arasında bunu adı dərəcə vermə. Baxın, fikir verin, nümunə deyilmişəm test olaraq large, larger, the largest, more large. Yəni sifətin heç bir əlavə olmamalı. Birbaşa sifətin özünü qoyub boşluğa olur adi dərəcədə olan sifət. Ə, qeyd olaraq yazmışıq ki, so as əsasən inkarlıq cümlələrdə işlənir. Əsasən deyəndə, yəni inkarlıqla görmüşük. İndi ola bilər ki, hansısa bir mətn oxuyanda və ya hansısa bir bədii əsərdə ola bilər ki, təsdiqlə işlənsin, amma normalda həmişə inkar cümlələrində işlənir ə bu gördüyünüz ə, sözlər də özündən sonra adi dərəcə olan sifət tələb edir. İndi artıq da nəsə əvvəl o adi dərəcə. Yəni so və deyirəm ki, tutaq ki, it is very, very interesting. This book is very interesting və ya o da ə, ə, you are məsələn you are quite ə, quite tall. Sən çox hündür boyusan və ya o da başqa bir şey. Yəni bu mənada burada ünvan yazmışıq. Sister is so high. Sister is high in Gəlin sovdan sonra gəl məaddədir. İnaftdan isə əvvəl gəlir məaddə. Bu qaydaya diqqət eləyin. Yəni e, bu testləyə düşə bilən bir şey olduğu üçün bunu xüsusi qeyd etmişəm ki, inaftdan həmişə əvvəl gəlir sifət. İnaftdan sonra isə isim gəlir adətən. E, bu belə. Bunlara dominə göstərək, sonra keçərik müqayisə dərəcəsinə e, aid sual işləyəcəyik. Məsələn, test nömrə səhifə 44-də toplu birinci hissədən test nömrə 3-ə baxaq. As as Warsaw heç bir əlamət olmadan C bəndini götürür, doğru cavab kimi. Sonra məsələn burada 10 nömrəyə baxırıq. Səhifə 45-də 21-ci səhifədə as as var. As as an olduğu yerdə biz boşluğa verəcəyik, adi dərəcədə olan sifət Y bəndi olacaq. Ə, bu ə, mənada bu variantları da götürə bilərik. Yəni bu əlamətlər əsasən biz adi dərəcə olan sifətləri hesab bilərik. Əməqəsdə e, dərəcəsinə baxaq. Müqayisə dərəcəsi təkizə hal sifətlərinin sonuna r, er, çoxəcə hal sifətlərindən əvvəlinə mor artırmaqla düzəlir. R-nə morun hər ikisinin tərcüməsi daha-daha da deməkdir. Məsələn, long olur longer, təkizə hal sifəti. Amma ingislərlə təcəni təyin edirlər tələffüzə görə. E, tired, tired iki əcə olduğu üçün qabağına mo sözü artırılır, mortired. Bu dərəcədə zənb ağlaşına əsaslanan zəminin tərcüməsi dan-dan deməkdir zəm harda gördüksə mühtəmiqəsilə verməliyik. Məsələn, bax nümunəyə baxaq. Zəm var və biz də burada müxtəlif sifətlər görürük müxtəlif dərəcələrdə. Biz də tol təqizalı sifət olduğumuz üçün axırına er artırmaqla toller olacaq. Toller than your brother. Bu formada. Bob is taller than his brother. Than your brother. müqayisəcəsi verdi. Bir də zəm olmadan da müqayisə vermək olar. Nə zaman? Necə? Yəni bu sözlərə görsək, no, much, many, some, any, a lot, a little, be, a bit, slightly. Bu sözlər özündən sonra müqayisə tələb edir həmişə. Məsələn, nümunələrə də baxaq, bir neçə cümlə göstərəm sizə. Test baxaq, məsələn. Eee, burada ikinci cəsə baxaq. Əvvəl birinci cəsə baxaq. Zəm varsa müqayisə görməliyik. Long digiz aldı longer olacaq. Heç vaxt yadda saxlayın, mor ilə r eyni zamanda bir sifətin sonunda verilə bilməz. Sifətin son əvvəlində mor, axırında r olmasın. Mor r bir yerdə ola bilməz heç vaxt. Long də qızal sıfat olduğu üçün axırına r artıracaq. İkinci testdə eyni qədər zəmf varsa müqayisə olur. Sin də qızal sıfat olduğu üçün olacaq sindir. Mor dar elə atırıq. Digərlərdə heç bir müqayisə əlaməti yoxdur. Cavab olacaq e variantı. Sonra 5-ci testdə heal zəmf var yenədə dağ təpədən daha hündürdür, daha alçaqdır. Ya da təpə dağdan daha alçaqdır. E, burda zəng varsa müqayisə etməli, low da təkcə zəlı olduğu üçün lower olacaq. İndi biz e, zəng olmadan da müqayisə dərəcəsini tapa bilərik. Məsələn, bax burda e, test nömrə baxırıq e, 59-a, e, səhifə 47-də 59-un səslə baxaq. Burda baxın, zəngdə var, düzdür, amma e little-la maçı gördüksə zəngə ehtiyac yoxdur. E little-la maçıdan sonra müqayisə olmalıdır. Məsələn, more dan el bir yerdə olmaz. A bəndi səhv. Most müqayisə əlaməti deyil. D bəndi də more dan el bir yerdə olmaz. C bəndi ikinci sifət adi dərəcədədir, birinci söz müqayisədə elə oğul olmaz. Biz ikisində eyni lazım. Çünki maçdan sonra da elitdən sonra müqayisə gəlir. Cavab olacaq burada E variantı. Biz də çünki bayaq dedik axı, maçdı, elitldı, elottdu, sanddı, end bulardan sonra müqayisə olduğu üçün hərisini müqayisə dərəcəsində verdik. Bu bizim növbəti qeydimiz. Antije bir qaydamız var, aiddir yerin yəni müqayisə dərəcəsinə. Deməli müqayisə dərəcəsində, adi dərəcəsində adi dərəcə al bir qayd var. Deməli nöqtələrdən sonra sayıla bilən təqsim gələrsə, adi və müqayisə dərəcəsində olan sifət e və ya ən artıqla işlənməlidir. Bu nə deməkdir? Məsələn, nümunəyə baxaq. Buna elvin nümunə göstərim sizə, tam olaraq anlaya biləsiniz. Məsələn, səhifə 47-də test 69-a baxaq. Baxın burada Ə əvçi şey verirsə ikinci aşağıda zəm var. Zəm varsa müqayisə beləyik. Burda da rol var. Müqayisə burda 2-dədir. C də var, D də var. Demə hansını verəcək? Artiklinin yoxsa artiklın? Nöqtələrdən sonra sayılabilən tək sim gələrsə, nöqtələrin yerinə yazdığımız adi və müqayisədəcəyin sifət mütləq evə və ən artiqla işlənməlidir. Ona görə də burada verəcək biz C bəni. Çünki bu e artiklı bax, bax bax bu ismə, bu tək simə sayılabilən tək simə aid birinin nümunə göstərmisə belə iç dəstərlərdən birində olmalıdır. 4-cü testə baxaq. Burada da boy təkdir. Burada da heç bir dərəcə almadı. O deməkdir ki, biz A dəyər verməliyik, A dərəcə verməliyik. A dərəcəli olan səvətl 2 dənədir. D də var, E də var. Sayılabilən təqsim olduğu üçün boy deməliyik burada E variantını. Doğru cavab E variantı olacaq. Sonra bir də burada qeyd eləmişik ki, mor ilə R er, eyni sifətdə işlənməz. Və burada da nümunə göstərmişik ki, this is a more interesting film than that. One. Burada da filmə görə biz e artiklı verilmişik müqayisəcisində sifətin qabağ, çünki e artiklı baba bu ismə aiddir. Eee növbəti dərsimizdə inşallah görüşməyimizdə sağ olun.